Bir daha sizi və tamaşaçıları Bakı Kongres Mərkəzindən salamlayıram. Bəli, qeyd etdiyimiz kimi bugündən etibarən start götürən Bakı Enerji Forumu davam edir. Forum Azərbaycan Respublikası Energetika Nazirliyi SOKAR'ın rəsmi dəstəyi ilə həyata keçirilir. Hazırda forum çərçivəsində Azərbaycan hökumətinin nümayəndələrinin xarici rəsmlər arasında görüşlər davam edir. Panel müzakirələr isə öz yerində davam edir. Bakı Enerji Həftəsinin bir hissəsi olan forumda qlobal enerji bazarının əsas oyunçuları, beynəlxalq şirkətlərin rəhbərləri, eləcə də mütəxəssislər, mövcud çağırışlar, enerji sənayesinin inkişaf yolları, habilə tərəfdaşlıqları müzakirə edirlər. Forum çərçivəsində BP Azərbaycan şirkəti ilə Azərbaycan Dövlət Neft Sənaye Universiteti arasında alternativ enerji sahəsinin öyrənilməsinə dair təsis sahəsində əməkdaşlıq barədə saziş imzalandı. Daha ətraflı məlumatları isə BP-nin vitse prezidenti Bəxtiyar Aslanbəyli ilə davam etdirəcəyik. Bəxtiyar müəllim, xoş gördük. Salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Ümumiyyətlə bilmək istərdik, sazişin əhəmiyyəti nədən ibarətdir? Bakıda keçirilən bu forumun məqsədi, məramı nədən ibarətdir? Bununla bağlı məlumat verərdiniz. Məmnuniyyətlə. Birinci növbədə qeyd edim ki, enerji forumu və enerji həftəsi uzun fasilədən sonra məlum pandemiya səbəbindən 2 illik, 3 illik hətta fasilədən sonra bu ildən yenidən keçirilir və enerji həftəsi ənənəvi olaraq ölkəmizdə və regionda baş verən enerji proseslərinin, enerji hadisələrinin müzakirəsi üçün, gələcək planların dəqiqləşdirilməsi üçün, gələcək əməkdaşlıqların əsasının qoyulması üçün əsas iştirakçıların, dövlət nümayəndələrinin, özəl şirkət nümayəndələrinin bir araya gəldiyi çox səmərəli bir forumdur. Və belə bir forumların davam etdirilməsi xüsusi əhəmiyyətlidir. Hazırki zamanda dünyanın geosiyasi xəritəsində, regionun geosiyasi xəritəsində ciddi dəyişikliklərin baş verdiyi, iqtisadi dəyişikliklərin baş verdiyi bir dönəmdə və Xəzər hövzəsinin, xüsusilə də Azərbaycanın enerji ehtiyatlarının daha da yüksək əhəmiyyət kəsb etdiyi bir dövrdə bəs belə bir forumun keçirilməsi, belə bir enerji həftəsinin keçirilməsi və tərəflər arasında gələcək əməkdaşlıq perspektivlərinin müzakirə olunması çox təqdirə layiqdir, çox vacibdir. Konkret imzaladığımız sazişə gəldikdə, bilirsiniz ki, biz Azərbaycanda BP şirkəti olaraq 30 ildir artıq ki, fəaliyyət göstəririk və bundan sonraki, hazırki müqavilələrimizlə bundan sonra daha 30 il ərzində də fəaliyyət göstərməmizi nəzərdə tuturuq və biz ölkənin enerji keçidinə dəstək olmaq niyyətindəyik. Neft-qaz mərkəzi olması ilə yanaşı, eyni zamanda bərpa olunan enerji sahəsində də ölkədəki mövcud planları dəstəkləmək məqsədi ilə bu sahədə kadr potensialının formalaşması bizim sosial sərmayə fəaliyyətimizin əsas məqsədidir. Hissələrindən biridir və imzalanan saziş Azərbaycanın zəngin neft-qaz ənənələrinə malik universiteti olan Dövlət Neft Sənaye Universiteti ilə imzalanan bu saziş gələcəkdə, yaxın gələcəkdə bir Britaniya Universiteti ilə Dövlət Neft Sənaye Universiteti arasında bərpa olunan enerji sahəsində ikili diplom proqramının həyata keçirilməsi və bərpa olunan enerji mühəndisliyi sahəsində bir magistr proqramının formalaşması üçün nəzərdə tutulub. Bu sahədə şirkətimizlə, BP şirkətlə Təhsil Nazirliyi arasında artıq bir saziş imzalanmışdır. Bu artıq həm saziş çərçivəsində olan yerli universitetin seçilməsi ilə olan bağlı sazişdir. Növbəti aylar ərzində Britaniya Universitetində seçilməsi yekunlaşacaq və yaxın gələcəkdə Azərbaycan vətəndaşları, Azərbaycan gəncləri ölkəsinin ailəsini tərk etmədən beynəlxalq səviyyəli təhsil proqramını öz ölkələrində ala biləcəklər. Saziş çərçivəsində növbəti 3 il ərzində hər il 40 magistr bu proqramdan faydalana biləcək və daha sonraki mərhələdə isə proqram lokallaşacaq, milliləşəcək və Dövlət Neft Sənaye Universitetinin müəllimləri tərəfindən davam etdiriləcəkdir. Təşəkkür edirik, Bəxtiyar. Mən təşəkkür edirəm. Sağ olun. Onu da bildirək ki, Bakı Kongres Mərkəzində baş tutan forum sabah öz işini yekunlaşdıracaq. Bizdən bu qədər, söz sizdə.